Söz Qatar yarışmasına hoş geldiniz. Hoş geldiniz. Uşaqlar yarışa hazırsınız? Bəli. Firdun başta görün. Qazaxıstanlı. Nigeria. A. Azərbaycan. N. İrlandiya. N. Uşaqlar alqışlarla yola salaq. N tapanmadı. Naxçıvan. N. Norveç. S. S. Çexiya. A. Antalya. A. Almanya. A. ABŞ. Ş. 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 Qarabağın mirvarisi hansı şəhərdir? Şuşa. Şuşa. Afərin. Alqışlayaq Şuşa cavabına görə. Şuşa A. Aşqabad. Afərin. D. D. Dunay. Y. Afərin. Y. Yunanistan. N. Neftçala. A. Argentina. A. Biraz uşaqlar sürətli. Azərbaycan işlənmişdi. Alqışlarla Firdun yola salar. Afrika A. Adana A. Abxaziya A. Avstraliya A. Albaniya. Albaniya A. Almanya işlənmişdi. Bəli. Albaniya deyilmişdi. Almanya. Yaxşı, bu dairəni keçdin. Artıq Albaniya və Almaniyanı işlətmək olmaz. Avstraliya. Avstraliya A. Keç. Antalya. Antalya. Aydın Avstraliya demişdi. Firdun əvəzi yola salın uşaqlar alışlarına. İndi A hərfindən təkrar söz olmaz. A. İndi sən işlətməz. Antalya deyilmişdi. Bəli. Bəli. Sən də yola salırıq Ləman, çox təəssüf. Uşaqlar, yoldaşlarınızın sözlərinə diqqətli olun ki, təkrar sözü işlətməyəsiniz. A. Asiya. A. Amerika. Amerika. A. Avropa. Avropa. A. Asiya. Asiya. Çox təəssüf. Asiyanı kim işlətmişdi? Asiyanı, bəli, işlətmişdilər. Çox təəssüf, sənin də yola salaq. Alqışlarla yola salaq. Antarktida. Afərin. A. Azərbaycan. Çox təəssüf. Sənin də yola salaq. Uşaqlar, alqışlarla yola salaq. Oyun tempi düşməsin. A. Bəli. Avrasiya. Avrasiya. A. A. Çox çətin oldu. A hərfindən. Çox çox. Azərbaycan. Azərbaycan. Keçmiş dövlət daimi əlçi. Tarix. Yaxşı, Azərbaycanı işlətdi. Heç nə olmaz. Amma tarixi sözlər işlətməyin bundan sonra. Çalışaq coğrafi sözlər işlədə. Nəylə? Norveç. Norveç. Çox təəssüf Kəmalə, sən də yola salırıq. N. Nigeriyanı kim işlətmişdi? Erşad işlətdi. Çox təəssüf, sən də yola saldıq. New York. K. K. Çox çətin oldu, dəniz. K. K adında dəniz var. Kanada. K. Kanada. Kanada. A. Günah mənim deyil ki, özünüz işlətdiniz. A. Ağdam. M. Masallı. Masallı. I. Günah I hərfi ilə söz olmadığına görə yeni söz özün deyirsən. Çexiya işlənibdir. Elə söz işlətdik ki, işlənməsin. İlk söz. Türkiyə. Türkiyə. Afərin. Ərəbistan. Ərəbistan. N. Biraz sürətli uşaqlar. Neftçala. Neftçala. Bəli. Çox təəssüf, Elşad. Elşad da yola saldıq. N. Diqqətli ol. Nardaran. Nardaran. Bəli. N. Nardaran. N. Görək. Sürət. Sürət. Sürətlə. N. Uşaqlar 3 2 1 sayaq. 3 2 1. Çox təəssüf, səni də yola saldıq. N hərfi. Yolun üstündə dayanmışam. Naxçıvan. Naxçıvan. Dənizi də yola saldıq. Naxçıvan sözü işlənmişdi. N hərfi ilə. Norveç. Çox təəssüf. N də Norveçdə işlənmişdi. Səni də yola saldıq. Niagara, afərin, fərqli söz işlətdi. A.
Niagara şəlaləsinin adını işlətdi. A. Avropa. Günay, çox təəssüf. Avropa sözü işləmişdir. Sən deyəsə. Alqışlar nəsə zəifliyir getdikcə. Aha. Almanya. Almanya işləmiş. Çox təəssüf. Sən deməli, Fatimə üçüncü şəxsi olduğuna görə üçüncü yerə çıxdı. Düzdür? Fatiməni alqışlayaq. İndi iki nəfərimiz qaldı. Buradan fırlanmağa ehtiyac yoxdur. Elə yerinə yanaşı durursunuz və oynayırıq. Yanaşı dururuq. Bəli. Ağdaş, Ş. Getmə, heç sənə getmə, sadəcə durursan. Ş. Şikagodur. O Çikagodur. Sənə söz haqqı tanıyırıq bir də deyilən. Onu biz Azərbaycan dilində Çikago deyirik. Ş hərfi. Sakit uşaqlar. Haqsızlıq eləməyək. Şirvan. Şirvan, N. İndi sənin növbəndir. Şirvan, N. Neftçala. Çox təbrik. Fatimə birinci yer alışlayaq. Timur ikinci yer, onu da alışlayaq. Fatimə də üçüncü yer, onu da alışlayaq. Bir də sinfimizi alışlayaq. Ben altıncı yer. Ben altıncı yer.